Bismillahirrahmanirrahim. Dördüncü gün Ramazan ayından Allah inşallah bütün müminlerin əməllərini bu keçən günlərdə qəbul eləsin. Dualar şeylədik, hamısın qəbul eləsin istədiklərimizi bu üç gündə. Mərhəmət eləsin inşallah. Dördüncü günün duasını bücür Allahdan istəyirik. Allahümme qəvvini fihi əla iqaməti əmrik. Pərvərdigarım, bu günləri məni qüvvə ver, güc ver ki, sənin əmrüyü, istədikləri yerinə yetirim. Hər bir şey məndən istəyibsən, onu yerinə yetirə bilim. Vacib eləyibsən, vacibatımı əməl eləyə bilim. Və əziqni fihi həlavətə zikrik. Bu gündə mənə öz zikri, öz səni yad eləməqi, sənlə danışmağın şirinliyin pərvərdigara bu gündə mənə dadızdır. Və əziqni fihi ədai şükri kəbi kərəmik. Bu gündə mənə bu tofiqi ver ki, eləyə bilim sənin şükrü yerinə yetirim. Bəbələ mənə neymət veribsən, bəbələ mənə yaxşılıq eləyibsən, səlamətçilik veribsən, səhhət veribsən, afiyyət veribsən, eləyə bilmişəm oruç tutam. Ya yox, heç xəstəliyim var, oruç tuta bilməmişəm, bu kələ Ramazan ayında qonaq olmuşam. Fərq eləməz, oruç tutan Allaha görə oruç tutay, Allahın qonaqlığındadır. Birinin xəstəliyi var, oruç tuta bilməy, Allah deyən kimin, çün deyib tutma əgər xəstəliyin var, o da tutmay, o da elə Allaha qonaqdır. O da şükrist deyilə. Çün Ramazan ayını dərk eləmişik, belə bir ayda olmuşuq, pərvərdigara mənə belə bir nemət ver ki, eləyə bilim, sənin şükrüyü yerinə yetirim. Kəramət elə bu, tofiqi mənə, bu gücü mənə ver, vəhfəzni fihi behifzikə və setrik. Pərvərdigara, bu gündə məni özün hifz elə. Öz hifzünlə, özün məni saxla. Qoyma çaşam, qoyma günaha düşəm, qoyma səhvə xətaya düşəm. Və setrikə, əgər bir xəta deyiləmişəm, özün onun üstün ört, aşma üstün. Ya əbsərən naziri, ey Allahi ki, bütün baxanlardan sən gözəl görəyəsən. Yəni, səndən bir şey gizlətmək olmaz. Bilə-bilə, görə-görə. Vəli mənim abrımı yaparma. Əgər pis işlərim olub deyil, hamısın özün sətr elə. Əlbəttə saxla, qoyma pis yava işlərə düşən pis işlər görəm. Bunda əgər də görmüşəm, nadanlıq eləmişəm, özün onun üstünə aşma. Ya əbsərən nazirin, ey görən Allah, ey bilən Allah, özün sətr elə. Özün ört mənim xətalərimin və mənim eyblərimin üstün. Rəhmətikə, ya rəhmətikə.